Azərbaycanın rayonlarında bir neçə gün davam edən isti hava şəraitindən sonra avqustun 24-ü axşam şimal və qərb rayonlarından başlayaraq 27-dək hava şəraitinin qeyri-sabit keçəcəyi, aralıq yağış yağacağı gözlənilir. Mətbuat az xəbər verir ki, bu barədə Milli Hidrometeorologiya Xidmətindən bildirilib. Ayıq-ayıq yerlərdə leysan xarakterli intensiv və güclü olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Şəf küləyi ayrı-ayrı yerlərdə ərhabir 20, 25 həm istək güclənəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə 4-7 aşağı enəcək. Çaylarda suulluğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimalı var.